Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin Cənub bölgəsində regional şöbənin əməkdaşları Lənkəran rayonu ərazisində əməliyyat axtarış tədbirləri həyata keçiriblər. Lənkəran şəhər sakini 43 yaşlı Şamil Əliyev və Kərgəlan kənd sakini 31 yaşlı Siyavuş Abbasov narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinərək saxlanılıblar. Əməliyyat tədbirləri zamanı Siyavuş Abbasov idarə etdiyi VAZ 2107 markalı 90ZB670 dövlət nömrə nişanlı avtomaşına baxış keçirərkən oradan bir ədəd selofan torbaya bükülmüş 40 ədəd kibrit qutusunun içərisində cəmi 150 qram narkotik vasitə olan marihuana aşkar edilərək götürülüb. Siyavuş Abbasovun yaşadığı Kərgəlan kəndindəki evinə baxış zamanı isə daha 1 kilogram 260 qram marihuana aşkarlanaraq maddə sübut kimi götürülüb. Araşdırmalar zamanı məlum olub ki, aşkar edilən ümumi çəkisi 1 kilogram 400 qramdan çox narkotik vasitə olan marihuananı Siyavuş Abbasov əvvəlcədən əlbir olaraq Şamil Əliyevin yaşadığı Kərgəlan kəndindəki həyət yanı sahəsində əkib becəriblər. Lobya içmişdim, Qarabağ lobyası. O ağaca dırmaşır, sən yəni bilərsin. Ya. O hündür idi. Aslında məndən də hündür olardı. Göm qalırdı. Çünkü bayağı çıxadan sonra yandırmışım. Təxminən neçə gün olar ki onu yığmışsan? 25 gün, 20 gün. Kötülər hanı? Kötülərini də şey verdim, yandırdımlar, hamısı yandırdım. Da harada qurutdun onları? Evdə qurutdum, elə burada. Alın yığa, sən. Baxın, kes qovaqanı. Yaxın da, baxın. Siyavuş, ola... Neçə karaktadır? 3 karaktadır. Başka harada ne var Siyavuş? Yoktur da, olan kalan bu. Onlar bankaların içindeki nedir? Meşet de yarpağdır. Aç, aç bir tane. Çarp böyle baksana, daha görək. Dəyək məşədi, töyür. Dəyək məşədi, tamam, Siyavuş. Yarpağdır, yarpağdır. Yəni, məşənin yarpağıdır. Onu nə üçün yığmışsınız? Satmaq üçün istəyirsiniz, ha? Hakla bağlı istintaq tədbirləri davam etdirilir. Şalə Bayramlı, Cabir Məmmədov, Səs TV, Lənkəran.